başkomandanın emir gözlərik. Ali başkomandanın emir gözlərik. Qəhrəman əskərik, alpərənlərik. Qəhrəman əskərik, alpərənlərik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Hər şey elədi Canvar, hər bir şey elədi. Özünə qismət olmadı istəyir. Körpə qucağına götürə bilmədi mənim balam. Atası, anası ona qırır duyurdu. Anası onu həddən qırağa çox istəyirdi. Ancaq anası onun yaxşı nailiyyətlərini görə bilmədi. Anam rəhmətə gitməmişdən 2 gün öncə gəldim, anamla halallı qaldı. 30 il yaşasa da illərə sığmayacaq qədər xatirələr qoydu bizim üçün. O qrit həlmədə olub Əfqanistanda, Macaristanda, Türkiyədə paraşütdən tullanmaq, Qaradənizdə, hamısında sertifikatları var. O qədər xoşbəxt deyilmiş ki. Torpağı vətənə çevirən, onun adını al qanı ilə günəşli füqlərə yazan onun övladlarıdır. Bəli, Şahmar da al qanı ilə vətənin adını torpaq üzərində yazdı və beləcə şəhidlik zirvəsinə ucaldı. Taleyinə şəhadət qismət olan şəhidimiz Mənafov Şahmar Vidadoğlu 1990-cı ilin mart ayının 20-sində Neftçala rayonunun Cəngən kəndində anadan olmuşdu. Məktəbdə oxuduğu illərdə həm sinif yoldaşlarının, həm də müəllimlərinin sevimlisinə çevrilən qəhrəmanımız orta məktəbi bitirdikdən sonra 2008-ci ildə həqiqi hərbi xidmətə çağırılmışdı. 2016-cı il aprel döyüşlərində olduğu kimi 2-ci Qarabağ müharibəsində də böyük şücaət və qəhrəmanlıq göstərmişdi. Erməni dilini yaxşı bilən qəhrəmanımız Füzuliyə, Cəbrailə, Qubadlıya, Xocavəndə və Şuşaya ilk ayaq basan kəşfiyyatçılarımızdan biri idi. Oktyabr ayının 21-də Şuşa istiqamətində gedən döyüşlərdə ürəyindən güllə yarası alaraq qəhrəmanlıqla şəhid olmuşdu. Ali Başkomandanın sərəncamı ilə ölümündən sonra Qarabağ ordeni və Vətən uğrunda medali ilə təltif edilmişdi. Həqiqətən də, yəni sir vətəninə, sir dövlətinə sadiq bir bağlıdır da. Həm valideynlərinə qarşı, həm ailəsinə, bazılarına qarşı. Ümumiyyətlə, Şahmar çox diqqətli və məsuliyyətli uşaq olub. 18 yaşında əsgər gedib. Hərbi xidmətində ağlında yəni, keçirdik. Amma demək olar ki, ermənilərlə üzbəyüz. İl yarım orada qorluq edib, yəni hərbi xidmətdə olub. Çörün olaraq qalıb, işləyib, xüsusi Sülməvanında işləyib Şahmar. Yəni, dünyanın demək olar ki, 60-70% Şahmar gəzib, yəni hamısında olub. Amma son 6 ildə çox ölkələrdə olub, o bilmirdi. Yəni, şəhid olandan sonra bilmişim. İşi barəsində konkret heç zat danışmazdı, heç vaxt. Yəni, eşitməmişim. Heç telefonda da danışmadı, ümumiyyətlə. Hər gün zəng edirdi. Yaxşı söz, hər şey qaydasında, nə lazımdır.
Yani bizi yaşadan oydu. Yani Allah göğünü yaşadırdı, o da bizi yani. Her ay bizim her bir şeyimizi alıp getirirdi. O da yani gez gez görüşürdü ki bize hele de bildik ki haradasa gelecek ama. Yani bu akırdı ki bu 5-6 ili bu keşfiyat işine hususun tanıtında işleyende yani ondan sonra biz Şahmar'ı yani ayda bir defa, böyle iki defa her gün zeng edip alımızı soruşurdu. Vetenperver, kayakçiş, sadakatli, cesaretli oğluydu Şahmar. Biz bu vetene, bu torbağa 30 ilde bir tane evlad yetiştirdi gördük. Yani o bizim başımızı uzattı, özü de tanındı. Biz de tanıttırdı. Ama yokluğuyla barışa bilmirəm kızım, yokluğuyla da yani. Şahmar'ın kurbanı var idi de, özü kurban demişdi, yani Allah yolunda kurban kesersin. Yani biz de hanım Şahmar'ın başında, hanımız yoluşduk, geldik kurban da başında. Getirdik, yani deyin kurban etdi de, özü demişdi ki kurban kesersin, Allah yolunda. Bize biraz büyük olsun, o kadar yüreğden büyük idi, can mal etdi bu uşaq. Aldık, getirdik, evin dalında. Kurbanı kesirler, haber geldi Şahmar yaralanıp, gazi olup hoşum. Neyse, zeng eledik, öğrendik. Bura hoşum, bıçak elinde emin balası var. Diyana dedi ki, ne var mı, emin keseyim. Diyorum, sen kurbanı kesin, onun dəxli yoktu istedim. Şahmar oktyabrın 21'inde Şuşaya kalkan zaman, yani Şuşa etrafında giden dövüşlerde Şahmar'la bağım, Şahmar'ın mangası, Şahmar'ın öz mangası ve brigadaları, hamısı buruşurlar orada. Hemen günü 9'a şehit veriblər. Uşaqlar hamısı yaralanırlar yani. Bütün hərbisi kardeşler orada yaralanırlar. Orada canım 2 nəyə sağlam uşaq kalmışdı. Oktyabrın 21'i, 23'ündə yani bize haber çatdı ama 22'sində hamısı bilirdiler. Bir de biz bir ailədə yani yoldaşıyla, həyat yoldaşıyla mən bilmirdim. Şahmar şehit olmamıştan bir ay yarım qabaq, anası da yani Şahmar'ın dünyasını dəyişdi. Yani ben ay yarım içində ailənin qaymaqlarını itirmişəm. Yani ben Allah heç kimi, yani benim günümə salmasın da heç bir kəs. Arzulamıram heç kimi. Körpə qucağına götürə bilmədi mənim falan. Ben baxa bilmirəm bu gəlinə. Mən Şahmar niyə o kızımdan oğlum be. Dillər ki, başını dik tutun. Ben istedim, ben de eskimde göz yaşım olmasın. Ben de tek təlimde ağlayıram, nasızlayıram, inildirəm. Çetildi bence. O kadar ince malı idi. Heç kim istemez ki, neyse, incili bir söz için, kimse bundan incisin. Bütün el, o, hamısı yandı Şahmar'ın. O yokluğuna yanır, hamısı. Sağ olsunlar, Allah köməklər olsun, Allah razı olsun. Allah size de razı olsun ki, gelirsiniz, çekirsiniz. Yani değerlendirip, kıymetlendirirsiniz. Allah zahmet üzere halal etsin, Allah köməyiniz olsun. Benim bir de isteğim budur ki, bu millet, bu balalarımızı, hamısı məsin elə əziz doğmadı. Bütün şahitlerimiz məsin əzizdir. Onlar da mənim evlatlarımdır, kardeşlerimdir. Yani hamısı deyirəm, istəyirəm ki, hamısı kıymetlendirsin, değerlendirsin. Yani. Şahmar çok igid, kahraman oğluydu. Kardeşimin bircə dənə balasıydı. Biz ona fəxr ediyorduk. Kahraman oğullardan biriydi. Neçə ildi hərbi xidmətini çəkəndən sonra hərbiyə yönəldi. Atası, anası ona qürur duyurdu. Anası onu həddən qırağa çox istəyirdi. Ancaq anası onun yaxşı nailiyyətlərini görə bilmədi. İstəyərdik Şahmar'ın evlatları olsun, Şahmar'ın evlatlarına. Heç olmasa onun eyni evlatlarından alaq. Ancaq o da Allah bizə nəsib eləmədi. Cədəldə, Füzulidə, Uradizə, hər yerdə o iştirak elədi. Kardeşime baxan da, ne deyim, biz təsəlli tapırıq. Bu boyda evi, eşiği, yoldaşı qaldı. İstəyərdik o da yoldaşı yanında heç olmasa
bir dənə uşağı ilə gəlsin qapımıza, söyünək qardaşımızın ətər deyə davamçısı gəlib. Bazılarını tək qoydu. Çay, anasından heç çay çəkmədi, öz şəhid oldu. Şəhidliyinə onu qürur duyuruq. Həm fəxr edirik, nə deyə bilərik, vətən yolunda gedib, vətən sağ olsun. Bir qardaşı olan bacı üçün şəhid bacısı olmaq çox çətindir. Qardaşımla fəxr edirəm, qürur duyuram. Hər atam evinə gələndə onun səsini eşitmək istəyərəm, üzün görmək istəyərəm. Amma çox təəssüf ki, biz cismən o görə bilmirik. Aramızda yoxdur. İndi mən ailəmdə özümdə iki oğlan evladı böyüdürəm. Dayıları sağlığında da, indi də uşaqlara nümunə olub, həmişə də nümunə olacaq. Biz qardaşımla 2 ay öncə anamızı da itirdik. Anamız onun xeyir işin əvvəlcə gördü, sonra qismət olmadı. Pandemiyanın əlaqədər onun toyunu eləyə bilmədik. Sakitcə gəlin götürdü, gətirdi. Anam rəhmətə gitməmişdən 2 gün öncə gəldim, anamla halallıq aldı. Olmaya halallıq versəm, amma da çox ağır vəziyyətli idi. İstədi o əlin qaldırsın, nəsə şahmarı qucaqlasın, amma əlin gücü olmadı ki, qaldırsın, qaldıra bilmədi. Atam kömək elədi, o əllərin saldı şahmarın boynuna, bərk-bərk qucaqladı şahmarı. Elə bil ki, nəsə bilirdi ki, nəsə olacaq. Şahmarın axırıncı gedişi də sentyabrın 25-ində oldu. Mənə zəng elədi ki, bacı biz təlimə gedirik, siz gəlin yoldaşımı Cəlləbaddan götürün, aparın rayona, Səlyana gətirin. Düzdə zəng vururdu, danışırdıq, əlaqə saxlayırdıq. Lap axırıncı zəngi də oktyabrın 16-sında oldu. Mənə dedi ki, bacı, mən qurban demişəm. Günü sabahı bir suyuna mənə üçün bir də qurban kəsün, ağır əməliyyatdan çıxmışam. Dedim ki, amma aprel döyüşlərində də demişdin də, gələrsən kəsərim. Dedi ki, yox, mən burada hər dəqiqəmə qurban düşür. Dedim, yaxşı ev yoxdur, papaya deyərəm, alıb kəsər. Biz bir-iki gün alıncan, kəsincan, kəsilən günü elə oldu ki, Şahmarın xəbəri gəldi ki, şəhid olub. Onun qurbanı özünə qismət olmadı, ehsanına qismət oldu. Çox həyat acı, nə bilim, taliyyə acı, çox çətinliklərlə, 11 ildə çox çətinliklə, çox çətinliklə. Amma ki, heç vaxt o dilxor olmur, heç vaxt da demirdi ki, yoruldum, yorulmuşam, nə bilim, bezmişəm, heç vaxt o sözü demirdi. Ailə qurmağında biz çox istədik, heç özü istəmirdi əvvəlcə. Yəni, yoldaşın görməyincə, nə bilim, tanımayınca heç istəməzdi, istəmirdi ailə qurmaq. Deyirdi ki, yox, istəmirəm. Amma tanış olandan sonra, istəyəndən sonra çox, lap daha çox həyata bağlanmışdı. Allah bütün şəhid ailələrinə səbir versin, biz də onların içində. Şahmar o qədər gözəl xasiyyəti var idi. Heç kəsin xətinə dəyməzdi. Yəni, deyirdi ki, bu dünyada heç nə bir insan xətinə dəyməyə dəyməzdi. O qədər çətinliklər görmüşdü ki, deyirdi, o qədər çətinliyi görmüşəm də, mən xoş gün görməmişəm, mən xoşbəxt olmaq istəyirəm də. Deyirdi ki, həyat var imiş, yaşamaq var imiş. Necə deyir, mən bu vaxta kimi yaşamamışam da. Elə sevinirdi, işdən gəlirdi, yorğun olurdu. 11 qram yorğunluğu bildirmirdi. Çox sevirdi bir-birimizi. Bir gün nişanlı olduq da, heç sağ mənim xətimə dəyməyib. Mən o xətinə dəymişəm, o mənim xətimə dəymiyib. Xala gəldi bizə ki, bəs mən bilirəm də vəziyyətimi, amma heç kəsə deməyibmiş də xala. Mənə gəldi bizdə, vəziyyət ağır idi onda. İkimiz idi otaqda, divanda, biz də uzandı. Dedi ki, mən bilirəm, öləcəm. Şahmarla sizi qovuşdururum, baş keçin istəmirəm. Bir görüm ki, Şahmarı sənə əmanət elədim və bilim ki, yanındasam da Şahmarın. Ondan sonra gəldi Şahmar, məni götürdü, gəldi, yine promo getdi, xala uzanmışdı, dura bilmirdi, vəziyyət ağır idi. Getdi onun yanına. Onun yanına getdi, xala danışa bilmirdi, əlini yuxarı verirdi, şükür elədi. Ondan sonra yenə gəldi yanına. Səhər gün, həmin günə Şahmar getdi. Səhər üzü getdi, sad altıda. İşdə olmalı idi. Sonra həmin gecə ilə xala rəhmətə getdik. Mənə deyirdi, sən olmasın, dedim, əmrəyim partlayardı da, yəni, ondan sonra. Sentyabrın 24-ü günü paltaran yığdı aparmağa, bütün hərbi paltara gətmişdi və səhər-səhər durdu işə gedəndə qapıdan hər dəfə, yəni, çox gözəl sağlaşıb çıxırdıq da biz qapıdan çıxanda. Bu dəfə səhər-səhər qapıdan çıxanda, hə, yaxşı, sağ ol, mən getdim, belə əntinə əllədi, getdi. Gedirdi, dedim, Şahmar, nə olub, niyə nə gedirsən?
Ha, gecikirəm, gecikirəm, hə, gəldi. Qaça-qaça, üzümü var, gözümü sənə baxmadı, çıxdı, getdi. Ondan sonra yığdı ki, bəs Eşəngirücə çıxıblar, gəlirlər, hazırlaşırsan, Sunquzadı yığ, gedirsən. Telefonu söndürdü, danışmadı. Onlar gəldilər, məni götürdülər, onlar eyni vaxtda ilə çıxası oldu. Da dedi, svitaforda, orada gəl gedəcəm, maşından dayanın orada, görün məni. Biz dayandıq orada, hərbi maşınlar gəlib keçirdi, Şahmar da maşınların arxasından baxırdı. Eləndinə getdi. 16 danışanda da indi işə demirdi də, dedi, hər şey yaxşıdır, narahat olma yine. Mən qəti inanmıyordum da, o nəsə olur, çünki o qədər yəni güclü insan idi ki, Şahmar. O qədər təlimlərdə olub Əfqanistanda, Macaristanda, Türkiyədə paraşütdən tullanmaq, Qaradənizdə, hamısının da sertifikatları var. O qədər təlimdə olub ki, yəni ona heç nə olmazdı da, heç var. Heç ağlıma gətirməmişdim elə bir şey. Gəldik bura, qurban kəsədiydi. Mən patramı yer verirdim içərdə. Gördüm ki, evdə heç kəs yoxdur. Düşdüm aşağı, Eşadı çağırdım, böyük baldızım oğludur. Ki, harda sus, dedi çöndüyü, dedi Tahirə bibə ağlayır. Mən elə bildim ki, Tahirə bibə nəsə oldu, ağlıma Şahmar gələrdi. Dedilər, çöldə ağlayır. Sonra gəldi ki, qorxma cinan. Tahirə bibə çöldə ağlayır. Çıxdım çölə. Ki, nə olubdu, niyə ağlayırlar? Dedilər ki, mehman zəng gidib deyib, Şahmar yaralanıb. Dedim, cəmaat gəlir ama həyətə. Hamısını qoladım, ağlayırdılar, bir gün. Tahirə bibə gizəm, hamısı ağlayırdı həyətə. Dedim, nə istəyirsiniz Şahmar, nə istəyirsiniz, çıxın gedin buradan, ağlamayın, öz həyətinizdə ağlayın. Niyə ağlamalı gətirmirsiniz ki? Bəlkə də başa düşürdüm, prosə inanmaq istəmirdim. Sonra şeyin gəldi kənd sameti, dedi ki, Şahmarın hərbi formada şəklini verir. Dedim, deyirsən Şahmarın şəkli. Dedi, hərbiçinin şəklini istəyəndə axtarışa verəcəyik və. Onu sürü gətirib verdilər. Mən qardaşım polisdə ona zəng elədim ki, bəs belə deyirlər, ümid. Öyrən göndər məsələdir. O da araşdırdı, mənəzə yığdı ki, elə siyahı da adı yoxdur, kim nədir, yalan desin, darıxmacın. Heç var, mənə qardaşım yalan deməyib. Ona görə ona inandım, hamısı deyirdim, ağlamayın da, niyə ağlayırsınız? Şəhəmər yalan deyirlər, görəcəksiniz. O qədər olmuşdu ki, tabut gəlirdi, başqası çıxırdı, tabut gəldi. Yanılmışdı, mənəm fəmiz Şahmar bir daha da olur üstünə. Şahmar ölümündən 2 ay öncə anasını amansız xəstəlikdən itirmişdi. Ondan sonra bütün meylini özünün sevərək seçdiyi, indi isə bəysiz qoyduğu Bəyim xanıma salmışdı. Onu həm anası, həm də yarı bilirdi. Ailə qurarkən sonsuza qədər birlikdə olacağıq deyə əhd edən Şahmara torpaqlarımızın keşiyində əbədi qalmaq qismət oldu. Sən bir taleyin hökmünə bax, Şahmarın nəziri üçün alındığı heyvan onun ehsanına qismət oldu. İndi ondan xatirə qalan onsuz keçən günlərin intizarı, həmişəlik sakitliyə qərq olunmuş yataq otağı, qəzet materialları, döyüş şəkilləri, şəkillərdəki donmuş baxışlar və cavabsız suallar. Sonra getdi, qəbir qazmışdılar. Kəman edirdim ki, mənə görməliyəm, mən qoymaqsız özümü öldürdüm. Ama siz dedi, bıraxın geçsin. Düşdüm qəbirə, Şahmarı da qoydular ona. Açdım üzün, əlimi bilirdim. Şahmar idi, gözləri açıldı. Yatmışdı, heç nə yox idi. O deyirlər, nə adam, nə gözü ağ olur, nə nə olur. Heç nə, ya, heç nə adı yatmışdı, heç nə. Həmişəki kimi yatmışdı. Bu sonra, əmin vurdum, buz kimi idi, soyuq idi. Çox soyuq idi. Qolunu istədim. Məni çəkdilər yuxarı, dedim, buraxın da. İstədim, əlini çıxardım, əlini tutam, dağı da elədim. Çıxarda bilmədim. Sonra önceyi xatırıram, bana bir de gördüm məni, çöldə sülirlər. Dillər özündən getmirsən orada. Biz dəlimatda o cür evdə qalırdıq da, yəni kimə düşün qalmaz orada. Yerdə yatırdıq, ama o qədər xoşbəxt idi ki. Şahmar o tip şagirdlərimizdən olub ki, heç vaxt unudulmayacaq, üstündən neçə illər keçir keçsin. O cür gözəl şagirdlərimiz, mədəni, tərbiyəli. Mən müəllimə işləməyə başlayanda ilk öncə Şahmar 10-cu sinifdə oxuyurdu, 13 il bundan əvvəl olardı. 10-cu sinifə girəndə mən biraz ehtiyat edirdim, hamısı böyük oğlanlar, boyundan böyük oğlanlar. İçəridə Şahmar indi də xatırlayıram, qapıdan girəndə birinci sırada, üçüncü partıda tək otururdu.
İlk öncə düşüncəm belə idi o haqqında ki, yəqin ki, biraz uşaqlarla uyğunlaşmır, yoldaşsızlıq kimi bir problem ola bilər. Amma sonradan məlum oldu ki, o bilirsiniz, qəlbən necə gözəl, gözəl xüsusiyyətdə, səmimi, mehriban. Danışarkən adamın üzünə belə baxmırdı, tərbiyə. Hansı ki, belə qız qadın tərbiyəsində böyütmüşdü onu, valideynləri. Gözəl insanlar olduğu kimi gözəl övlad da böyütmüşdü. Şamar tək otururdu hər dəfə. Və hər dəfə bunlardan məcbur edirdim ki, səliqəli oturun. Şahmar da maşallah boylu, buxunlu, belə cüssəli bir uşaqdır. Mən tarix kabineti qururdum. İndi də mən kabinetdə bütün plakatlarıma baxanda, hətta listura belə baxanda, orada Şahmarın əl izləri var idi. Məcbur edirdim ki, Vlaciyə dəymin, mən o gələn il quracam. Gəlib görürdüm ki, qurublar. Şahmar, o niyə qurmusan? Deyirdi ki, qoy məndən xatirə qalsın. O qədər elə xatirələr qaldı ki, və illər keçdi Şahmar göstərdi ki, o nəinki məktəbinə yararlı, gözəl şagird idi, elin obasına, bütün Azərbaycana yararlıymış. Bir eldən gedən ki, deyirlər, evdən yox, eldən gedən, sırf elə bilin ki, onu Şahmara baxıb deyiblər. Şahmar o qədər mədəni, tərbiyəli. O tip şagirdlərimdən ki, mən həmişə sonradan əlaqə saxladığım uşaqlar da var idi. Şahmar məhz onlardan idi. Biz daimi Şahmarla əlaqə saxlayırdıq. Onun uğurları mənə o qədər sevindirirdi. Çox gözləyirdim ki, Şahmar bir gün ailə quracaq. Onun nişanlanma xəbəri bacısı bizə deyəndə mənim üçün çox sevincli idi. Səbirsizliklə onun toyunu gözləyirdi. Bu gün mənim üçün çox çətindir. Mən düşünürdüm ki, onun toyunda bizə olsun gözəl sözləri deyəcək. Amma indi belə çox ağırdı bizə. Şahmarın sinifindən Qarabağın azadlığı uğrunda iki uşaq. Biri iştirakçıdır, biri də Şahmarımız. İndi Qarabağın mətin daha başqa bir anlam kəsb edir. Ora mən şagirdlərimin azad etdiyi torpaq. Şahmarımızın qanı tökülən torpaq. Biz məktəbimiz üçün, bəlkə də rayonun ən böyük bayrağı deyim, məktəbimizin bayramları üçün çox böyük bir bayraq hazırlamışıq və tez-tez tədbirlərimizdə istifadə edirik. Biz onu Şahmarın dəfinində açdıq və mən orada söz verdim ki, Şahmar, bir gün Qarabağa gedə biləcəyimiz an biz sənin şəhid olduğun yerdə açacaq o bayrağı və orada deyəcək ki, ruhun şad olsun. Mən tarix müəllimiyəm və bu mən yaşayan tariximdir. Mən o nə qədər ki, müəllimiyəm, mən Şahmarı, Şahmarın uğurlarını hər zaman şagirdlərimə öyrədəcəm. Allah rəhmət diləsin və yaxınlarına, ilk öncə atasına və xanımına səbir diləyirəm, bacılarına. Hamımız üçün ağırdır, amma hamımız üçün də şərəfdir. Şəhid bacısı olmaq çox çətindir. Yəni, Şahmar kimi qardaş itirmək ümumiyyətlə çətindir. Şahmar təkcə kiçik olmağına baxmayaraq, bir sözümüz idi, sirrimiz idi. Yəni, hər şey, hər gün olmasa, bir iki gündən bir hər dəfə zəyin vurdu. Bir dənə bacıcan, nə dərsən, bir dənə onu demək idi, bir ki, hər şeyə bərabər idi. Ümidimiz idi, arxamız idi, tayaqımız idi. Elə bütün Şahmar şəhid olanda atamın çırağı sönüb. Qohumlar, bibim uşaqları, xalam uşaqları, hamısı da, yəni uzaq qohumlarımız da hətta. Hamı sevinirdi, yəni kimsə qohumlarına deyir ki, Şahmar bizə gəlir bu günlər, hə, bu günlər bizdə, yəni, necə deyim, şənliyi kimi də, yəni o cür hər dəfə onu elə qarşılayırdı bütün qohum uşaqlar. Şahmar elə həmişə adi bir sözündən görsən ki, nəysə belə üzümüzü o dəqiqə güldürürdü. İndi də onun, nə bilim, xatirələrini xatırlayanda biz ancaq gülümsəyə bilirik. Biz Şahmardan doymadıq. 30 il yaşasa da illərə sığmayacaq qədər xatirələr qoydu biz üçün. Hərdən həyat yoldaşı danışanda çox az bir yerdə yaşayıblar. Deyir, mənim üçün sanki həyatımın hələ 25 ilini Şahmarla yaşamışam. Yəni, o cür, o qədər danışır, xatirələr bitmir ondan. Vətəni uğrunda canından keçib. Yəni, hər oğul onu eləyə bilməzdi, hər oğul. Yəni, 44 günlük vətən müharibəsinin Şahmar və Şahmar kimi oğullar. Qələbəsi deyərdim də buna. Allah bütün şəhid ailələrinə səbir versin, bizə də səbir versin. Çox çətindir, amma mən indi də inanmıram. Yəni, qəbir üstə gedəndə də inanmıram. Anamın qəbri, qardaşımın qəbri, yəni ortada qalırıq. Bilmirik hansı üçün ağlayaq, hansına sözümüzü deyək, dərdimizi deyək. Yəni, çox çətindir. Qardaş itirmək, ana itirmək, yenə bəlkə anam olsa bir haradasa təsəllimiz olardı, dərdimizi onunla bölüşərdik, biraz ona sığınardıq. Yəni, biz təkcə çəkirik,
atam, iki bacı, həyat yoldaşı. Vaxt hər şeyi udur və unutdurur deyirlər. Yəqin bu kəlməni dilinə gətirənlər oğul itkisinin ağırlığının, çətinliyinin fərqində deyirlər. Nə ilə, hansı təsəlli ilə unutdurmaq, hansı məlhəm ilə ovundurmaq olar parçalanmış, buzlaşmış ata ürəyini. Bu dərd yaddaşına, qəlbini həkk yolunda atanın. Nə yağış yüyə bilər, nə də şimşək, tufan alıb apara bilər atanın ürəyindəki kədəri. Sizi tərk edərək anasının yanına köçdü şəhidimiz. Körpəlikdə olduğu kimi anasının laylasıyla yuxuya gedəcək yenə. Qısa ömür kitabını qəhrəmanlıq sənnaməsi ilə tamamlayan elimizin qeyrətli, qorxmaz oğlu vətən ana torpaq üçün yaranmışdı. Vətən darda olanda yağı gülləsinin önünə çıxmaq, ölməzlik qazanmaq, əbədədə qovuşaraq şəhid olmaq, ona olan tükənməz məhəbbətin son zirvəsi olsa da, döyüşlərdə düşmən qəlpələri həmişəlik söndürdü Laçın vüqarlı qardaşımızın sayrışan sonsuz ümid qığılcımlarını.